Salam, hər vaxtınız xeyir. Gəlin marketdən prosta elə belə özüm üçün elə belə aldığım bir şey göstərim sizə. Ev paxlavası. Kilosu bunun 15 manatdır. 5 manat 40 qəpiyə almışam. 6 dənə aldım. Malum 3 nəfər yeyirdim. Sonra bu isə belə bir bilmirəm indi likörlü deyil, şokoladdır. 6-7 manat idi, baha değildi. Yəni nə ucuz deyil, nə baha değildi. Mən əlbəttə ki, başqasını istəyirdim. Milka'nın vardı, sonra başqa bir dənə də var. Ondan almaq istəyirdim. Pulum çatmadı ona. Kartof üçün belə şey aldım, priprava aldım. Elə belə. Nə qədər pulum vardı, hamısı xərclədim. Daha çoxum olsa hamısı xərcləyərdim bəlkə də. Nəhayət özümə xurma aldım. Deyəcəksiniz ki, xurma nə əlaqə, nə bilim şokolad nə əlaqə. Təndir çörəyi aldım. Sonra evdə bıçağımız şeydən almışdıq, Primorskidən. Onun prosta burnu şey olmuşdu, sınmışdı. Da sındırmışdılar, özünə sınmışdı, onu bilmirəm də yəni. Ona görə 80 qəpiyə aldım bunu. Sonra bilmirəm bundan içmişəm ya içməmişəm. Bu Dubai çikolat aldı. Görədən də dadı necə olacaq. Sonra olmazsa olmazım Rolton'un mal ətili şeydi bu. Bulyonu. Bundan varımdı mən. Prosta o tərəvəzlərindir də, yəni. Sırf ətli yox idi. Adi su pişirirsən çox ləzzətli olur. Bir də 3 dənə də belə şey aldım, keks aldım. Bunun da kilosu 6 manat 20 qəpik idi. 1 manatlıq aldım 3 dənə. Belə.